Türkiye'de NATO Deniz Tehlikesizliği Merkezi Komandanlığı'nın açılışı oldu. Bu görevi çok iyi bir şekilde yapacağına ben bütün kalbimle inanıyorum. Zaten bu NATO çevrelerinde bu kanaat olduğu için böyle bir merkez açmayı planladık ve açıyoruz şu anda. Bu konuda tabii NATO'nun desteğiyle, diğer müttefik ülkelerin desteğiyle buradaki çalışmalarımızı en iyi şekilde geliştirmek suretiyle bu denizlerdeki güvenlik konusunda yapılabilecek ne varsa bu çalışmaları yaparak denize güvenliğe çok ciddi katkılar sağlayacağız. Merkeze gelen Müdafiye Naziri Hulusi Akar, Türkiye'nin terörle mübarizesinden danıştı. Akar, müttefik ülkeleri terörle mübarizede Türkiye'ye destek vermemekte günahlandırdı. Büyük kolleğimiz, although our NATO allies have fought resolutely against terrorist organizations, Türkiye müttefiklerine Suriye'nin şimalında milli tehlikesizliği ve regional sabitliği tehdit eden PKK-YPG ve IŞİD terör teşkilatının təxribatlarına karşı birlikte mübarizə aparmak için çok sayılı çağrışlar etti. Biz müttefiklerimize defelerle tehlikesiz arazi yaratmağı teklif ettik. Bu istiqamette bazı planları birlikte razılaştırdık. Ancak bu razılaşmalar yerine getirilmedi ve Türkiye terrorla mübarizede tek kaldı. Türkiye, Suriye halkını əzablardan xilas etmək üçün ən böyük yükü öz üzərinə götürən NATO ölkəsidir. Bütün qonşularımızın sərhədlərinə, ərazi bütövlüyünə və suverenliyinə hörmət edirik. Heç kimin torpağında gözümüz yoxdur. Mübarizəmiz terrorizmlə, terrorçularladır. Our fight is against terrorism and against terrorists. Müdafiə Naziri çıxışı zamanı S-400 məsələsinə də toxundu. Dear guests, let me express one more point at a time. Ölkəmizə qarşı risk və təhdidlərin ən yüksək səviyyədə olduğu bir vaxtda müttəfiqlərimizlə hava hücumundan müdafiə sistemlərinin tədarükü üçün danışıqlar apardıq və Amerika Birləşmiş Ştatlarından Patriot, Fransa, İtaliyadan SAMP-T almağa çalışdıq. Ancaq bu müxtəlif səbəblərdən mümkün deyildi. Buna görə Rus istədiyimiz şərtlərə cavab verdi və S-400 hava və raketdən müdafiə sistemləri aldıq. Bunları gizli etmədik. Heç vaxt gizli bir gündəmimiz olmadı. Bu sistemləri almaqda əsas məqsədimiz ölkəmizi və 84 milyon vətəndaşımızı havadan ola biləcək təhdidlərə qarşı müdafiə etməkdir. Müzakirələrdə açıq və şəffafıq. Ağla batan və məntiqli həll yolları həmişə mümkündür. Türkiyənin NATO ilə, NATO'nun Türkiyə ilə işbirliyinə verdiyi töhfə F-35 və S-400-lərdən qat-qat çoxdur. Bu məsələni NATO'nun baş katibi cənab Stoltenberg açıq şəkildə bildirdi. Mənalı və güclüdür və gələcəyə daha inamlı addımlarla irəliləyəcək. This has also been stated and made clearly by NATO Secretary General Mr. Stoltenberg.